Hamıya selam dostlar. Bugün size İstanbul şehri hakkında 10 maraqlı məlumatı sizinle bölüşeceğim. İstanbul öz geosiyasi mövqeyinə görə tarix boyu mühüm ticaret mərkəzi olmuşdur. İki qitəni birləşdirən şehir dünyada bu xüsusiyyətin malik yeganə şehirdir. Bugün çox sayda turistin üst tutduğu nostaljik tünel metrosu dünyanın ikinci ən qədim metrosudur. İstanbul Türkiyənin ən çox məscidi olan şehirdir. Tarixi Göy Məscid və Süleymaniye Məscid də daxil olmaqla 3113 məscid var. 1460-cı ildə Fatih Sultan Mehmet dövründə inşasına başlanan kapalı çarşı, bugün Beyazıt'da 22 qapısı, 61 küçəsi və 4000 yaxın mağazası olan 47000 kvadratmetr sahədə yerləşir. Dünyanın ən böyük və ən qədim bazarlarından biri olan kapalı çarşı ildə orta hesabla 90 milyon turist qəbul edir. İstanbulun əhalisi 15 milyon aşan Belçika, Yunanistan, Tunis, Portugaliya kimi bir çox ölkədən daha çox əhaliyə malikdir və bu artmağa da davam edir. İstanbul dünyanın en sürətlə inkişaf edən turizm mərkəzidir. Mastercard Worldwide indeksi dünya turizmle bağlı apardığı araşdırmaya görə İstanbul 2011-ci ildə ziyaretçi sayına görə New York ve Amsterdam'ı geride koyub. İstanbul 1502-ci ildə dünyanın en çox əhalisi olan şehir kimi tanınırdı. Ayasofya təxminən 900 il ərzində planetin en büyük kilsəsi olub. Əgər sizi ən çox maraqlandıran Türkiyə faktları tarix edirsə, Türkiyədə 13 UNESCO'nun dünya irsi sahibi olduğunu bilmək maraqlı olacaq. İstanbul'un 4 qitədən əməkdaşlıq protokolu müqavilələri ilə 69 qardaş şəhər var. 1993-cü ildən bu rəqəm təxminən 2 dəfə artmışdır. Hörmətli izləyicilər, bugün sizə qardaş ölkə Türkiyənin İstanbul şəhəri haqqında 10 maraqlı məlumatı sizinlə bölüşdüm. Seyr etdiyiniz üçün təşəkkür edirəm.